Salam dəyərli izləyicilər. Azərbaycan bölgələrində tarixi abidələrimiz çoxdur. Tarixi çox qədim olan 10-12-ci əsrlərdə müdafiə məqsədi ilə tikilən Qız Qalası. O Qız Qalası ki, haqqında onlarca əfsanələr yazılıb. Biz də tarixi abidələrimizdən biri olan, haqqında əfsanələr yazılan bu möhtəşəm Qız Qalasında olduq. Biz tarixi abidələrimizi çox sevirik və hər birimiz tarixi abidələrimiz haqqında məlumatlı olmalıyıq. Qız Qalası inanın ən möhtəşəm və deyərdim sirli memarlıq abidəsidir. Əgər kimsə Qız Qalasında olmayıbsa, biz hər birinizə tövsiyə edirik ki, Qız Qalasını ziyarət edin, haqqında məlumatlanın və o möhtəşəmliyi öz gözlərinizlə görün. Diqqətinizə görə təşəkkür edirik.